Geldi, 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 geldi. Ben dövdü bu. Dədəsinin yanına qalxmayım deyə, işim yarımçıq qalsın deyə əlindən gələni eləyir. Sizi mən aranızı vuraram, tələsməsən. Əsnat, sənlə planımız var aşkım. Oğlanlar birləşib, indi qızlar birləşir. Aramızda qalsın ama yaxşı ikimiz eləyəcəyik. Atamın telefonunu yoxladım gizlincə. Heç nə tapa bilmədim. Ya silib, yəni titiz görüb işini, ya da ki həqiqətən zibili yoxdur. İndi nə eləyik? Atam. Can. Heç nə tapa bilmədim axı. Şərliydi atanı, eşitdin məni. Mən deyəcəm ki, sənin qızla yazışmalı tutmuşam, belə düşəcəm onun üstünə, onu şey eləyəcəm, hırpalayacam. Sən də deyəsən ki, ofuş, deyəm, nə zibili var atanın, nəylə onu şey eləyə bilərik, haqlı çıxarda bilərik özümüzü. Deyən, o gün sən yox idin, xəstəxanadaydın, molda McDonald's yeməyə gedəndə qıza baxırdı dinən restoranda. Yaxşı, mənə kömək eləysən. Sonra şeydi, dinən yolda gedirdik, hələ sən yox idin dinən. Dedim ki, ata qıza bax, çöndü, baxdı ki, hanı. Belə şərriyə bilərsən ata. Gedirik ona qışqırtma eləməyə, başına oynatacağım. Rast ki, sən mənə zibil vermədin, mən sənə hədələməyə heç nə tapmadım, evdə qurma hədəliyərəm. Tələsmə. Çocuqum, mən üçün gül alım, gül. Hazırsan, Zeydi yedizdirib gedirik.